Cəbhə xəttində atəşkəsin pozulmasıyla bağlı narahatlığını Birləşmiş Ştatların Azərbaycandakı səfir Richard Morningstar bildirib. Səfir bu narahatlığını Birləşmiş Ştatlar da daxil olmaqla ATƏT-in Minsk qrupu həmsədrlərinin təmas xəttində gərginliyin artmaması və cəbhədə atəşkəsin pozulması hallarının baş verməməsi üçün səylə çalışdığını deməklə kifayətlənib. Mən dəfələrlə qeyd etmişəm, bir daha vurğulamaq istəyirəm ki, təmas xəttində hər bir insan itkisi faciədir. Bunun qarşısı alınmalı, belə hallara yol verilməməlidir. Bunu həll etmək üçün isə münaqişə bir dəfəlik nizamlanmalıdır. Biz bu istiqamətdə səylərimizi davam etdirəcəyik.